R1 televiziyasında yayımlanan 3 verilişin yayım saatı dəyişdirilib. Unikal xəbər verir ki, bu barədə telekanal məlumat yayıb. Məlumata görə Elgiz Əkbərin aparıcısı olduğu Elgiz Lizə verilişi 14:00-dan 16:30-a, Zümrüd Bədəlovanın aparıcısı olduğu xəbər ətər verilişi 10:50-dan 13:00-a, Xoşqədim Hidayət qızının aparıcısı olduğu Sən Axtarın verilişi isə 16:30-dan 19:00-a yayımlanacaq. Bununla da sözü gedən verilişlərin müddəti 2 saata yaxın azaldılıb. Xatırladıq ki, bundan əvvəl ATV telekanalında yayımlanan Bizimlə Sən verilişinin aparıcısı Zahar Baxşəliyev də verilişin vaxtının azaldığını açıqlayıb. Qeyd edək ki, bir müddət əvvəl ATV, Xəzər, ARB və Space telekanallarının rəhbərləri Prezident Administrasiyasına dəvət olunublar. Onların iştirakı ilə keçirilən iclasda kanallarda yayımlanan bir sıra şov və sosial verilişlərdəki biabırçı vəziyyətlə bağlı ciddi iradlar səsləndirilib.